Bakı Nəqliyyat Agentliyi tərəfindən bəzi yollarda sürət həddinin endirilməsi ilə bağlı təkliflər hazırlanıb. Təklifə əsasən Xocəsən, Bibi Heybət, Zığ, Zağulba, xarici dairəvi bir avtomobil yollarında Bakı Şamaxı şosesi, habelə Heydər Əliyev, Ziya Bünyadov, Mikayıl Hüseynov 8 noyabr və Babək prospektlərində sürət həddinin endirilməsi nəzərdə tutulub. Qeyd edilən yollar və nəqliyyat və piyadaların iştirakı ilə ən çox qəzaların qeydə alındığı yerlərdir.